Son illər ölkədə avtomobil yollarının müasirləşdirilməsi, respublika və yerli əhəmiyyətli yolların yenidən qurulması və tikilməsi layihələri ilə bağlı mühüm tədbirlər həyata keçirilir və bu sahədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi davamlı və irəcimli işlər görməkdədir. Bu barədə agentliyin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, müşahidələrə əsasən bəzi fiziki və hüquqi şəxslər yük avtomobillərini oxa düşən kütlə parametrlərinə dair tələbi pozmaqla normadan artıq yükləyir və bu formada ümumi istifadədə olan avtomobil yollarında idarə edir. Belə hallar inzibati xəta tərkibi yaratmaqla yanaşı, nəqliyyat vasitələrinin hərəkəti zamanı avtomobil yoluna və yol qurğularına zərər dəyməsinə, yol örtüyünün və yolunun mühəndis konstruksiyasının zədələnməsinə səbəb olur. Həmçinin bəzən digər hərəkət iştirakçıları üçün də təhlükəli vəziyyət yaradır. Bunun qarşısını almaq məqsədi ilə magistral və respublika əhəmiyyətli avtomobil yollarında təşkil olunmuş tərəzi nəzarət məntəqələrində agentliyə məxsus avtomobil yollarının mühafizə xidməti MMC-nin və Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşlarının birgə xidmətinin təşkili üzrə tərtib edilmiş tədbirlər planına əsasən yoxlama tədbirləri davam etdirilir. Yoxlama tədbirləri zamanı iri qabaritli və ağır çəkili nəqliyyat vasitələri, icazə verilən çəki və kütlə parametrlərinə dair tələbləri pozan sürücülərin aşkarlanması, icazə verilən həddən artıq yükü olan nəqliyyat vasitələrinin agentliyin səlahiyyətləri daxilində yol hərəkətindən kənarlaşdırılması, artıq yükün boşaldılması və sürücülərə inzibati məsuliyyət daşıdıqları barədə xəbərdarlıqların edilməsi həyata keçirilir. Ümumi istifadədə olan avtomobil yollarında iri qabaritli və ağır çəkili nəqliyyat vasitələrinin icazə verilən həddən artıq yüklənməsi nəticəsində avtomobil yollarına, yol qurğularına ziyan vurulur. Digər hərəkət iştirakçıları üçün təhlükəli vəziyyət yaranır. Bunun qarşısını almaq məqsədi ilə magistral və respublika əhəmiyyətli avtomobil yollarında təşkil edilmiş tərəzi nəzarət məntəqələrində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin, Avtomobil Yolları Mühafizə Xidməti MMC-nin və Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşlarının birgə xidmətinin təşkili üzrə tərtib edilmiş tədbirlər planına əsasən yoxlama tədbirləri davam etdirilir. Yoxlama tədbirləri çərçivəsində iri qabaritli və ağır çəkili nəqliyyat vasitələrini icazə verilən çəki və kütlə parametrlərinə dair tələbləri pozan sürücülərin aşkarlanması, icazə verilən həddən artıq yükü olan nəqliyyat vasitələrinin agentliyin səlahiyyətləri daxilində yol hərəkətindən kənarlaşdırılması, artıq yükün boşaldılması və sürücülərə inzibati məsuliyyət daşıdıqları barədə xəbərdarlıqların edilməsi həyata keçirilir. Əgər bu hallar təkrarlanırsa, həmin sürücülər barəsində Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları inzibati xəta haqqında protokol tərtib edir. Bu çərçivədə son günlər iri qabaritli və ya ağır çəkili nəqliyyat vasitələrinin icazə verilən çəki və ya yüklə birlikdə oxa düşən kütlə parametrlərini aşmaqla ümumi istifadədə olan avtomobil yollarında idarə edilməsinə görə 30-dan çox sürücü 600 manat məbləğində cərimə olunub.